Yanvarın 25-i səhər saatlarından xəttə 10-15% əlavə avtobusun buraxılması nəzərdə tutulub. Bunu Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev deyib. O, 50-yə yaxın ehtiyat avtobusunda müəyyənləşdirildiyini bildirib. Bu ehtiyat avtobuslarda səhər və axşam pik saatlarında əsasən tələbatın yüksək olduğu metro stansiyaların ətrafında saxlanılacaq və zərurət olduğu halda isə daşımalara cəlb olunacaqdır. Bundan əlavə Bakubas MMC-nin hər iki deposunda ehtiyat avtobuslar saxlanılacaq və həmin avtobuslarda ehtiyac olduğu təqdirdə xəttlərə buraxılması təmin olunacaqdır. Eyni zamanda avtobus sayının tənzimlənməsinə yanaşı Nəqliyyatın İntegrator İdarəetmə Mərkəzi tərəfindən də müvafiq tədbirlər həyata keçirilir. Təbii ki, ekspres xətt avtobusunun hərəkət istiqaməti üzrə yollara nəzarət daha da artırılacaq. Avtobus sayının tənzimlənməsi, nəzarət tədbirlərinin gücləndirilməsi hələ problemin tam həll olunması demək deyil. İstənilən nəticəyə nail olmaq üçün fərdi avtomobil sürücülərinin üzərinə də məsuliyyət düşür. Nəqliyyat vasitələrini avtobus dayanacaq məntəqələrində, xüsusən də avtobusların hərəkət trayektoriyasında qanunsuz olaraq park etməkdən çəkinsinlər. Çünki bilirsiniz ki, metro ilə sərnişin daşıma fəaliyyətinin dayandığı indiki vaxtda, yəni ki, əsas yük ki, avtobusların üzərinə düşüb, təbii ki, avtobusların maneəsiz hərəkəti olduqca vacibdir. Bu, həm sərnişinlərimizin avtobusda səyahət müddətinin azalması, avtobuslar arası intervalın azalması baxımından olduqca vacibdir. Ona görə sürücülərdən avtobusların hərəkət üstünlüyünə anlayışla yanaşmalarını, avtobus dayanacaq məntəqələrində və bir daha qeyd edirəm ki, avtobusların hərəkət trayektoriyasında nəqliyyat vasitələrini park etməkdən çəkinsinlər. Mayıs Ağayev fərdi avtomobil sürücülərini avtobus zolaqlarına girməkdən çəkinməyə çağırdı. Bu, ictimai nəqliyyatın fasiləsiz hərəkətinə mani olmaqla yanaşı, həm də qanunu pozan avtomobil sürücüsünün 40 manat məbləğində cərimələnməsi deməkdir. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın müvafiq qərarına əsasən 2021-ci il 25 yanvar saat 00-dan etibarən fərdi avtomobillərlə rayonlar və şəhərlər arası gediş-gəliş bərpa olunacaq. Eyni zamanda bir sıra obyektlərin, bəzi ticarət obyektlərinin, bərbərxana və gözəllik salonlarının, muzey və sərgi zallarının və məhkəmələrin fəaliyyətinə də icazə veriləcək.